Şəkər xəstəliyindən əziyyət çəkən milyonlarla insanın üzünü güldürəcəyi xəbər var. Amerikalı mütəxəssislər diabet xəstələrinin gündəlik iynə vurma dərdinə əlac tapıblar. Artıq siz gündə 3 dəfə deyil, bir neçə dəfə iynə vura biləcəksiniz. Elm adamları kəşf etdikləri hormonun siçanlar üzərində tədqiqatını aparıblar. Nəticədə onlarda insulin yaradan hüceyrələrin 30 qata qədər artdığını və təbii şəkər səviyyəsinin yarandığını müşahidə ediblər. İnsanlar üzərində isə hələ 3 il ərzində təcrübə aparılacaq. Harvard Universitetinin bir qrup mütəxəssisi də bu hormonu müsbət nəticə verəcəyini ümid edirlər. Professor Doug Meltonun dediyinə görə yeni məhsula indidən dərman firmalarında böyük tələbat var. Ancaq bu yeni prosedurun bazara çıxışı 10 il çəkə bilər. Müşfiqə Bayramlı, Yurt Xəbər.